Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2.5 torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. 6 qaraclı. Aşağıda əlavə yardımcı otaqları da var. Sənədi kupçadı, evin və torpağın ipoteka üçün də yararlıdır. Qarajdan sonra ara kəsmə monolit betondur. Bütün ev monolit betondur və içərisi də stifoldur. Həyət qapısı elektronludur. Həyətdə besedkası, mangalinisi və şəlaləsi inşa olunub. Aşağıda da əlavə yardımcı otaqları da var. Yerləşdiyi yer Sabunçu rayon Savalan qəsəbəsidir. Qarajla birlikdə həyətə 2-3 maşın rahatlıqla daxil olur. Və burada sol tərəfdə digər yardımcı otaqlar. Hansı ki təmir olunsa 7 otaq olacaq. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır və qeyd etdiyim kimi bütün ev istifoldur, sənəd də kupçadır. Sabunçu rayon Savalan qəsəbəsində yerləşir, Davud marketə və mərkəzi yola yaxın məsafədədir. Solda mətbəx yerləşir, mətbəx meybəli də quraşdırılıb hazırdır, tam giriyaş evdir. Mətbəxdən sonra solda bir otaq, dəhlizin sonunda solda. İkinci yataq otağı, sağda üçüncü otaq, burada hamam və sanitar qovşaq ikisi birlikdə, aksesuarlar da quraşdırılıb hazırdır və girişdə sağda isə qonaq otağı. Evin qiyməti 147.000 manat, yerləşdiyi yer Sabunçu rayon Savalan qəsəbəsidir, sənədi kupçadır, evin və torpağın mərtəbə arası da monolit betondur. Qiymət 147.000 manat. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.